Urbanist evdə Yahyayevanın nişan mərasimi təxirə salınıb. Bu barədə verilən məlumata görə, martın 17-də baş tutması planlaşdırılan məclis aprel ayına qədər uzadılıb. Sevda dəvət edik qonaqlarla əlaqə saxlayaraq nişanın reallaşmayacağını bildirib. O, Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın qərarına uyğun olaraq belə bir addım atıb. Qeyd edək ki, sənətçi həkim Zakir Bayramovla ailə qurmağa hazırlaşır.